Kriminal dünya dediyimiz oğru aleminin de öz qaydı və qanunları var. Məsələn, Rusiya kimi nəhəng bir ölkənin şəhərlərini deyilənə görə avtoritetlər idarə edir. Ən çox da avtoritetlər arasında dava Rusiya bazarlarına görə baş verir. Qısa ömür yaşayan kriminal dünyanın liderləri çox vaxt güllələnirlər. Ən yadda qalan isə onların məzarları başında ucaldılan dəbdəbəli heykəl və büstlərdir. Moderator Az bu dəfə sizə Azərbaycanlı kriminal avtoritetlərin dəbdəbəli məzar daşlarını təqdim edəcək. Kərimov Bəxtiyar Ağababaoğlu 1959-cu il martın 21-də Bakının Novxanı kəndində anadan olub. Qısa müddətli həbslərdə olub. Kriminal aləmdə Baho Novxanski kimi tanınıb. 1998-ci il aprel ayının 6-sında qaraciyər sirrozundan vəfat edib. Novxanı kəndində dəfn edilib. Abbasov Novruz Müseyiboğlu 1959-cu il martın 19-da Tərtər rayonunda anadan olub. Kriminal aləmdə Zaur kimi tanınıb. 1994-cü ildə koronavat olunub. 2002-ci il aprelin 9-da xərçəng xəstəliyindən dünyasını dəyişib. Tərtər rayonunda dəfn edilib. Mir Seymur Abdullayev Mir Teymur oğlu 1963-cü il iyulun 25-də Bakının Nardaran qəsəbəsində anadan olub. 1993-cü ildə Bakıda koronavat olunub. Kriminal aləmdə Seymur Nardaranski kimi tanınıb. Moskva şəhərində yaşayıb. 2003-cü il may ayının 4-də güllələnib. Nardaran qəsəbəsində dəfn edilib. Muxtarov Hikmət Məmmədquloğlu 1956-cı il noyabrın 3-də Sabirabad rayon Kürkənd kəndində anadan olub. 1981-ci ildə Sabirabad məhkəməsi onu 6 il azadlıqdan məhrum edib. 1983-cü ildə kriminal aləmdə Vaqif Romaninski kimi tanınan avtoritet tərəfindən koronavat olunub. Kriminal aləmdə Hikmət Sabirabadski Lotu Hikmət kimi tanınıb. 2006-cı il aprelin 7-sində Moskvada güllələnib. Aprelin 11-də doğulduğu kənddə dəfn edilib. Çingiz Axundov Əbdüdrəhim oğlu 1954-cü il mayın 25-də Lənkəran şəhərində anadan olub. Kriminal aləmdə Ağbaş Çingiz kimi tanınıb. 1978-ci ildə 14 il həbs cəzası alıb. 1992-ci ildə azadlığa çıxıb. 2007-ci il iyun ayının 2-sində Moskvada güllələnib. Yasamalı dəfn edilib. Hüseynov Mamed İskəndər oğlu 1961-ci il noyabrın 4-də Masallıda anadan olub. 1993-cü ildə koronavat olunub. Kriminal aləmdə Mamed Masallinski kimi tanınıb. 2011-ci il martın 20-sində Bakıda həbsxanada vəfat edib. Əli Bala Qədimov Əli Səftər oğlu 1972-ci il noyabrın 30-da Bakıda anadan olub. 1992-ci ildə məhkəmə onu 14 il azadlıqdan məhrum edib. 1997-ci ildə azadlığa çıxıb. 1998-ci ildə Seymur Nardaranski tərəfindən koronavat olunub. Kriminal aləmdə Qoca və Qoca Yasamalski kimi tanınıb. 2013-cü il avqustun 18-də İstanbulda güllələnib. Avqustun 21-də Yasamalda dəfn edilib. Əliyev Baxır Muxtar oğlu 1974-cü il iyulun 4-də Gürcüstanda anadan olub. Rusiya və Ukraynada fəaliyyət göstərib. Kriminal aləmdə Vaha kimi tanınıb. 2014-cü il aprelin 7-sində Ukraynanın Odessa şəhərində qətlə yetirilib. Bakıda dəfn edilib. Rövşən Rafiqoğlu Caniyev 1975-ci il yanvarın 27-sində Lənkəran şəhərində anadan olub. Atasının qatilini məhkəmədə güllələdikdən sonra həbsxanaya düşüb. 2 illik həbsxana həyatından sonra Rusiyaya yollanıb. Seymur Nardaranski tərəfindən koronavat olunub. Kriminal aləmdə yüksək nüfuza malik olan Rövşən Lənkəranski 2016-cı il avqustun 18-də İstanbulda güllələnib. Avqustun 19-da Lənkəranda dəfn edilib.